Bildiğiniz kimi ben paylaşmıştım. Workdog coin'ini demiştim airdrop'tu ve airdrop sona çatdı 8 gündən sonra. Gəlin onu tərcümə edək görək nə yazılıbdı. Hə, güncəlləmə. Yəni Workdog güncəlləməsi tamamlandı. Ödüllərinizi tarif etmək üçün həmən deyir ton cüzdanınıza bağlayın. Yəni ki, gedin tokenlərinizi dəyişdirin. Gəlin eləyək. Mən girdim. Mən tokenlərimi dəyişdirmişəm. Plus göstərirəm, siz də dəyişdirin. Budur. Mən 52.053 dənə yığmışam. 52-53. Yəni bu da göstərir. Bunun birinin qiyməti 0,5 sentdir. Yəni 50 sentdir. Burada da yazılıbdır. Gəlin bunları oxuyaq. Məsələn deyir, Workdogs nədir? Workdogs güclü və öyrədiləbilir topluluq ekosistem kullanmaya karar verdik. Yox, kullanmaya değil, kararlı mərkəzsiz bir projedir. Oxuyan bölümü türkçə oxumaq çətindir. İkincidə yazıb VD nədir? Yəni bunları VD-yə çeviririk bizim dildən. Workdogs tarafından rəsmi dil olaraq çıxarılan və dəstəklənən zincirdə sərbəstcə ticarət yapabilen bir tokendir və ekosistem içindəki çeşitli uygulama senaryolarında kullanılır. Bunun toplam arzı 1 milyarddır. Burada göstərir. Yəni ala da bilərsiniz dollarla. Mən almağı tövsiyə edirəm. Hazır yığmışıq da. Bunların dağıtımı deyir. Hava düşürmə deyir. 40% ön satışdadır. 10% ekosistem şeylərindədir. Gəlişdirməsində. 30% takım dağıtımıdır. Takım dağıtımı da yəni bu şey quranların öz qrupları var. 20% oraya dağıdıblar. Yazıb not çox az hava düşürmə də tokeni qaldı şu anda əldə etməyin yolu ön satışa katılmaqdır. Yəni pulla almaqdır. O da almağa tövsiyə edirəm dediyim kimi. Yazıb ön satışda nasıl kullanılır? Ön satış və yalnızca Workdogs uygulamasındakı rəsmi ön satışda, yəni öz kanallarından girməlisiniz. Çox oxumağa ehtiyac yoxdur. 6-cıda nə yazıb? Yazıbdır tokenlərin ön satışı fiyatı nədir? Dediyim kimi fiyat 50 sentdir, bu da yazıbdır. 7-ci nədir? Bunlar harada çıxacaqdır? Listelənməyə ton cüzdanında, blockchain'də açıq ağ cüzdanlarında olacaqdır. Rəsmi olaraq açıqlanır. Ton zincirində falan da bildiyiniz kimi. Ona görə biz ton cüzdanı bağlamışdıq. Hava düşürmə ödülləri nə zaman dağıtılacaq? Yəni bizim yığdığımız coinlər nə zaman dağıtılacaq? Hava düşürmə ödüllərini araşdırdıq. Olaraq yox. Daha bir dəqiqə oxuya bilmirəm. Hava düşürmə ödülləri ardışıq olaraq dağıtılmaqdadır və uyğun kullanıcılar sırayla ödül alacaqdır. Yəni sırayla özləri verəcəklər. Lütfen göndərdiyiniz cüzdanı adresinin doğru olduğundan əmin olun və ödüllərinizi zamanla almaq üçün diqqət edin. Zamanında almaq üçün diqqət edin. 9-cuda nə yazıb? Bu tokenlər deyir, hansı borsada ala bilərik deyir. Qısa süre içində listelənəcəkdir. Birdən fazla ana akım borsa ilə aktif olaraq bağlantı kullanmaqdadır və listeleme zamanı ilə belirli bir borsa listəsi en kısa sürede resmi kanallarda yayınlanacaqdır, öz kanallarında. Belə. Şərif buradan dəyişdirə bilərsiniz və buradan dəyişdirdikdən sonra gözləyirik ki, bizim buradakı pulumuzu bağladığımız cüzdana atsın. Biz ton köprə bağlamışdıq. Belə dostlar. Zorla oxudum. Və aşağıda görə bilərsiniz. Buradan dəyişənlər bir-bir görsənir. Məsələn, Laura satın alındı deyir, amma bu satın almır, öz tokenini dəyişdirir. Başqa görək kim gəlir. Məsələn, Candi 1448 dənə olduğunda. Başqa görək kim gəlir. Led de aldı. 80.043 dənə pis döyü. Belə dostlar. Gəlin o birisi videomu da göstəreyim.
Paylaştığım videoda buydu. 8 gün qalıbdı deyə. İzlənmə falan çox gəlməyib. Çox adam da girməyibdi məsələn. Videomda bir dənə özüm bəyənmişəm. 8 gün qaldı demişdim və tokenlərimizi yığmışdıq.